Azərbaycan Tibb Universitetinin Bədən Tərbiyəsi və İdman Kafedrasının müdürü Professor Kamal Əkbəroğlu Çəbirlinski dünyasını dəyişib. Azərbaycan Tibb Universitetindən reporta verilən məlumata görə o 85 yaşında vəfat edib. Professor Kamal Çəbirlinski 1969-cu ildən Azərbaycan Tibb Universitetinin Bədən Tərbiyəsi və İdman Kafedrasına rəhbərlik edib. O yüzlərlə elmi məqalələrin, tezislərin, monografiyalarının, dərslik vəsitələrinin müəllifi olub. Prezident təqaüdçüsü Kamal Çəbirlinski tərəqqi medalına layiq görülüb. Allah rəhmət eləsin.